C qrupunun lideri Yaponiya yığma komandası Meksika ilə görüşə də yaxşı başladı. Oyunun 10-cu dəqiqəsində Gündoğar ölkənin təmsilçiləri hesab açmağa müvəffəq oldu. Shimizu'nun zərbəsinin qarşısını Gabriela Paz almağı bacarmadı. Bir qədər sonra hakim Meksikalıları penalti ilə cəzalandırdı. Qapıdan 11 metrli məsafədə olan nöqtəyə yaxınlaşan Narumiya isə şansını boşa vermədi. 2-0. Cəmi 4 dəqiqə sonra Meksika milli komandası növbəti dəfə mərkəzə dəvət olundu. Buna və sol tərəfdən ötürmə alan Shiraki yaxın məsafədən çərçivəyə yol tapdı. 3-0. Maçın 28-ci dəqiqəsində Yaponlar üstünlüyünü daha da möhkəmlətdi. Bu dəfə qurulan hücumu Ineo dəqiq zərbə ilə yekunlaşdırdı. Bu episodda komandasına kömək edə bilməyən Meksikalı qapıçı Gabriela Paz cəmi bir dəqiqə sonra növbəti dəfə qapısında gol gördü. Qurulan növbəti hücumda Shiraki özünün ikinci komandasının 5-ci goluna imza atdı. Beləliklə, ilk hissə Yaponiyanın Meksika üzərində 5-0 hesablı üstünlüyü ilə sona çatdı. Fasilədən sonra da Yaponlar rəqibini aman vermədilər. Növbəti gol görüşün 56-cı dəqiqəsində vuruldu. Bu dəfə Ineo'nun uzaq məsafədən zərbəsi dəqiq alında adı çəkilən futbolçu da dubl etdi. 69-cu dəqiqədə fərq bir qədər də yüksəldi. Bu dəfə Sugita'nın zərbəsi qarşısı alınmaz oldu. 7-0. Ancaq Asiyalılar bu qolla da sakitləşmədi. Şəffaf stadionda keçirilən oyunun 79-cu dəqiqəsində Meksika yığma komandası 8-ci dəfə oyuna mərkəzdən başlamaq məcburiyyətində qaldı. Momiki cərimə zərbəsini dəqiq yerinə yetirdi. Oyunun sonu 4 dəqiqə qalmışsa yerinə yetirilən cərimə zərbəsindən sonra Nakamura'nın baş zərbəsi dəqiq alındı. Beləliklə, Yaponiya yığma komandası Meksikaya 9-0 hesabı ilə qalib gəldi.